Kənd təsərrüfatı ilə məşğul olan qadınların aqrar məlumatlara, bilik və bacarıqlara, kreditlərə, emal vasitələri bazarlarına çıxışının artırılması istiqamətində işlər aparılır. Aqrar sahədə qadınların iqtisadi güclərinin artırılması web layihəsi Kənd Təsərrüfatı Nazirliyi ilə Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə həyata keçirdiyi layihə çərçivəsində kənddə yaşayan qadınlarla meyvə tərəvəzçilik, arıçılıq, quşçuluq, maldarlıq və aqroturizm kimi kənd təsərrüfatı sahələrində biznes və sahibkarlıqla bağlı təlimlər keçirilib. Azərbaycanın müxtəlif rayonlarında yüzlərlə fermer qadının müvafiq avadanlıqlarla təmin olunmasına dəstək verilib. Aqrar sahədə qadınların məşğulluğunun artırılması istiqamətində görülən işlər, onların bilik və bacarıqlarının istər nəzəri, istər praktiki tərəfdən artırılması, eyni zamanda onların fəaliyyətlərinin gələcəkdə də daha təkmil şəkildə həyata keçirmələri üçün onlara layihə vəsaiti hesabına verilən avadanlıqlar, təchiz olunan cihazlar barədə məlumatlar verildi. Həmçinin innovativ texnoloji həllərin tətbiqi vasitəsilə gələcəkdə də öz sahələrində yaradacaqları əlavə dəyərin yüksəldilməsi istiqamətində təkliflər verildi, müvafiq tövsiyələr verildi.